Bismillahir Rahmanir Rahim. Nəfsumuz dilin fasadlarıdır. Dilin fasadlarından biri də qeybət etməkdir. Qeybət, yəni bir insanın şəxsiyyətinə təcavüz etmək və onun gizli işlərini aşxır etməkdir. Qurani-Kərim isə bizlərə belə buyurur: "Və la tessessu". Bir-birimizin əybini, sirrini arayıb axtarmayın. Bir-birinizin əybini açmayın. Qalə Rasulullah. Allahın Rasulu belə buyurur. Əsrafu fiddinir raculul muslimin minal aqilati fi jufi. Qeybətin müsəlman şəxsin dinində olan mənfi təsiri onun daxilində olan quru xəstəliyinin təsirindən daha sürətlidir. Qeybət içə haqqamalı tutulan hallardandır. Onlardan biri haqqullahdır, yəni Allahın haqqıdır. Bir digərisi haqqınnasdır, yəni insanların haqqıdır. Bu səbətdən geybət edən şəxs iki tərəfdən məsuliyyət daşıyır. Onlardan biri mukhalifət göstərdiyi Allah Taala, digəri isə geybət vasitəsilə adını və şəxsiyyətinə hücum edən şəxsdən ibarətdir. Geybətdən tövbə etmək istəyən şəxs cərəc hər cüt tərəfdən hesabını təmizləsin. Bir hadisdə Allahın rəsulu belə buyurur. Qeybət qırmaq zinacallıqdan da ağırdır. Cəhabələr həzrətdən bunun səbəbini soruşdurdu da həzrət belə buyurdu. Çünki zinacıər öz nəlaiq əməlindən tövbə etdikdə Allah tərəfindən bağışlanır. Allahutaal onu bağışlayır. Lakin qeybət quranşar tövbə etdikdə qarşı tərəf onu halal etməyincə Allah Taala onun tövbəsini qəbul etməz. İmam Sodiq alayhissalam buyurur: Hər kəs müəyyən bir mömin barədə gözləri ilə gördüyü və qulaqları ilə eşitdiyi bir sözü desə, Allah Taala'nın buyurduğu bu şəxslərdən sayılır. Bismillahir-Rahmanir-Rahim İnnellezina yuhibbuna an tashi'al fahişah fellezina amenu lehum azabun alimun fid dunya vel ahira Şübhəsiz müminlər arasında onların nüfuzdan, hörmətdən salamat məqsədi ilə pisdir duyaymaq istəyənləri dünyada da axirətdə şiddətli bir əzab gözləyir. Digər bir ayədə isə qeybət etməyi məzəmmət edərək belə buyurur. Bismillahir-rahmanir-rahim. Və la yaghtab ba'dukum ba'zan. Ay xəbbu ahadukum an yaqula lahma axihim meytan fekaretum? Bir-birimizin qeybətinə qormayın. Sizdən biriniz ölmüş qardaşının ətini yeməyə razı olar mı? Bu sizdə ikrah hissiyyatı oyanır. Baxın əzizlərim, bu ayə bizlərə qeybətin batnindən xəbər verir. Necə ki, bir nəfər İmam Sadiq əleyhissalamə yaxınlaşdı. Yəbnə Rasulullah, necə olur ki, siz günah etməmək bir tərəfə, heç günahın fikrini belə etmirsiniz? İmam Sadiq əleyhissalam ona çox gözəl bir cavab verdi. İmam əleyhissalam belə buyurdu: Günah bizim yanımızda necaset ismindədir. Məğər elə bir insan varmı ki, necaseti yesin və ya necaseti yeməyin fikrini yetsin? Eyni ilə bu ayədə də qeybət günahının batilindən xəbər verir. Yəni qeybət etmək öz ölmüş qardaşının ətini yemək qədər çirkin bir işdir.